Sabahınız xeyir olsun, gününüz uğurlu başlasın. Əziz tamaşaçılar, bugün avqust ayının 16-sıdır, həftənin cümə günü 5-ci gündür. Salam Baku efirdədir və Salam Bakunun bu həftəlik sonuncu buraxılışını sizə təqdim edirik. Həmişə olduğu kimi yenə də qısa başlıqları sizin diqqətinizə çatdıracaq. Qəzetlərdən başlıqlar var və təbii ki, saytlar, sosial şəbəkələr qarşımdadır. Baş verən hadisələri dərhal sizin diqqətinizə çatdıracağam, hörmətli tamaşaçılar. Hansı xəbərlərə diqqət yetirəcək? Qeyd edirəm ki, Naxçıvan istiqamətində mövqelərimiz atəşə məruz qalıb. O haqda məlumatı diqqətinizə çatdıracağam və dərhal da qonaq bölümündə qonağımızla məhz bu məsələni birazdan müzakirə edəcəyik. Ümumiyyətlə, sərhəddə nələr baş verir son vaxtlar? Bu haqda siyasi şərhçi ilə söhbətimiz olacaq. Paşinyan delimitasiyadan danışıb şagirdlərə, təfərrüatı birazdan olacaq. Keçmiş müdafiə naziri Girov müqabilində azadlığa buraxılıb. Hansı müdafiə nazirdir, ümumiyyətlə, hansı ölkədədir? Bu haqda da xəbərimiz olacaq. Rusiya Ermənistana dərsliklərlə bağlı xəbərdarlıq edib. Nəyə görə bu da irəliyən dəqiqələrdə. Belarusun Ukrayna ilə müharibə riski var. Hörmətli tamaşaçılar, belə bir xəbərə diqqət yetirəcəyik. Həmçinin Rusiya ordusu Ukrayna tərəfindən zəbt olunan kəndi geri qaytardı. Bu hansı kənddir və necə baş verdi? Bundan da xəbəriniz olacaq. Trampdan isə gözlənilməz bir açıqlama var, hörmətli tamaşaçılar. Bütün bunlar bir neçə dəqiqədən sonra. Beləliklə, avqustun 16-sı saat 03:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərəh rayonu istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Xatırladaq ki, ötən gün avqustun 15-də saat 18:10 radələrində Azərbaycan ordusunun Ordubad rayonunun Gənzə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələri Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən atıcı silahlardan atəşə məruz qalıb. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb deyə məlumatda bildirilir, hörmətli tamaşaçılar. Hal-hazırda isə bununla bağlı canlı bağlantıda siyasi şərhçi Zeynal Əmrəliyev olmalıdır. Zeynal mənim, sabahınız xeyir olsun, xoş gördük sizi. Sabahınız xeyir, İqrar bəy, hər vaxtınız xeyir. Biraz əvvəldə qeyd etdik ki, Ermənistan silahlı qüvvələri yenə də bölmələrimizi atəşə məruz qoyub və dünəndən etibarən artıq ikinci dəfədir ki, mövqələrimiz atəşə məruz qalır. Sülh danışıqlarında sanki bir durğunluq yaşanıb və belə olan vaxtda bu təxribatların törədilməsinin mənası nədir? Ermənistan nə istəyir, nə fikirləşir və bu addımın arxasında nə dayanır? Siz necə düşünürsünüz? Və artıq bir neçə dəfədir ki, məhz bu istiqamətdə bölmələrimiz atəşə məruz qalır. Ümumilikdə bunun bir səbəbi varmı? Buyurun. Azərbaycan hər nə qədər sülh məsələsi ilə bağlı, yəni sülhün tez əldə olunması ilə bağlı hərəkətə keçsə də, dəfələrlə açıqlamalarda da, dövlət rəsmlərinin açıqlamalarında da şahid olmuşduq ki, Azərbaycan ilin sonuna qədər, daha doğrusu COP29 tədbirinə qədər Ermənistanla sülh müqaviləsi bağlamaq niyyətindədir. Ancaq biz qarşı tərəfdən çox təəssüflər olsun ki, bununla bağlı eyni adekvat mövqeyini görmürük. Düzdür, zaman-zaman Ermənistan rəsmiləri, Xarici İşlər Naziri Mirzayan Paşinyanın özü müəyyən qədər müsbətə doğru istiqamətindən açıqlamalarla çıxış edirlər. Ancaq ümumilikdə nəticə onu göstərir ki, bəli, Ermənistan hələ ki sülh prosesini istəmir və onun havadarları onu yeni bir müharibəyə hazırlayırlar. Fransadan ardıcıl gətirilən silahlar, Amerika Birləşmiş Ştatlarının bu yaxınlarda Ermənistana yerləşdirdiyi hərbi kontingent, xüsusilə də bu Zəngəzur istiqamətində yerləşdirilir və diqqət etsək görərik ki, atəşkəs məhz bu istiqamətdə pozulur. Və bu onu göstərir ki, nəticələr heç də yaxşı deyil. Çox təəssüflər olsun ki, bəzi dövlətlər, hansı ki, bu dövlətlər vaxtı ilə münaqişənin əlində vasitəçilik misiyasını öz üzərinə götürmüşdürlər. Həmin dövlətlər, konkret olaraq ABŞ və Fransa, Cənubi Qafqazda yeni gərginliyin baş verməsində həvəslidir. Və Ermənistanı məhz buna tətikləyirlər. Və bundan cəsarətlənən Paşinyan hökuməti də Ermənistan ordusu davamlı şəkildə Azərbaycanla sərhəddə təxribatlar törətməkdə məşğuldur. Çox böyük ehtimalla bu cür təxribatlar davam edəcək, çünki Ermənistanı ruhlandıran həmin o gətirilən silahlar Ermənistanda olan ABŞ kontingentidir və xüsusilə də Azərbaycan dəfələrlə buna etiraz etdi. Brüssel razılaşması məlum olduğu kimi üçlü şəklində keçirilən bir Brüssel razılaşması var idi. Avropa Komissiyasının rəhbəri Von der Leyen, ABŞ-ın dövlət katibi Blinken və Ermənistan baş naziri Paşinyan arasında məhz həmin görüşdə Qərbin Ermənistana maksimum dəstəyi ifadə olunurdu. Yəni, bu dəstək kimə qarşı idi və nəyə görə ifadə olunurdu? Düzdür, bir çoxları bunu Rusiyaya qarşı olduğunu bəyan etsələr də, güman etmək olmaz ki, Qərb
Ermənistanda Rusiyaya qarşı hansısa adekvat tədbirlərə əl atacaq. Bu, böyük ehtimalla Azərbaycana qarşı da biz bugün bunun nəticələrini görürük. Bu cür təxribatlar davam edəcək. Əgər aşırı dərəcədə davam edəcəksə, Azərbaycanın da təbii ki, səbrinin bir həddi var və Azərbaycan lazım gəldiyi anda buna cavab verəcək və Ermənistanı yeni yerində oturacaq. Zeynal Əhməm, irəliyən günlərdə təkrar belə halların olması nə dərəcədə ehtimaldır, ola bilər və yaxud da bu uzun müddətli davam edə bilərmi, yoxsa sadəcə Ermənistan tərəfindən sanki özlərinə görə bir hədə qorxu kimi bir şeydir, yəni belə qiymətləndirilir? Bu uzun müddətli davam edə bilər, bəli. Əgər buna qarşı, yəni Ermənistan görsə ki, yenidən qərbdən ona qarşı hansısa bir dəstək gəlir, hansısa bir həvəsləndirmələr gəlir. Ümumilikdə nəzərə alaq ki, çox təəssüflər olsun ki, bizim yəni Azərbaycanın istədiyi bu deyildir. Yəni Paşinyan hökuməti bu qədər hadisədən dərs çıxarmadı. Yenə Paşinyan da sələflərinin səhvini təkrarlayır. Yəni Köçəryan Sarkisyanın səhvini təkrarlayıb başqa dövlətlərin əmrində işləyir. Necə ki Köçəryan Sarkisyana başqa paytaxtlardan əmr gəlirsə, ona uyğun şəkildə hərəkət edib Ermənistanın mənafelərini ayaqlar altına atırsa, nəticəsi də məlumdur, gördünüz, bütün dünya gördü nəticəsini. Paşinyan da hal-hazırda adekvat tədbirlər götürür. Yox, ağaları desə ki, davam elə, hansı ki ona silah göndərənlər, o davam etməməkdən başqa çarəsi yoxdur. Yox, artıq bəs desələr, bəli, Ermənistan sakit duracaq. Ancaq burada bir məqam da var ki, dediyim kimi bayaq da Azərbaycanın da səbrinin həddi var və Ermənistan bunu ən yaxşı bilən dünyada Ermənistandır. Yəni Azərbaycan cavab versə Ermənistana bunun sonu yaxşı qurtarmayacaq. Bu ümumilikdə hal-hazırda müsbət istiqamətdə gedən sülh prosesinə çox böyük əngəldir. Yəni sülhün əldə olunması ilə bağlı ümumilikdə çox gözəl bir mühit var hal-hazırda. İki dövlətin arasında demək olar ki, böyük problemlərin çox böyük hissəsi həll olunub. Və bir neçə texniki məsələ qalıb sülhün əldə olunmasına bağlı. Sadəcə olaraq bəzi qüvvələr buna mane olmağa çalışırlar və yenə də deyirəm təəssüflər olsun ki, bəli Paşinyan hökuməti həmin qüvvələri necə deyirlər o çörəyinə yağ sürtür, onların istədiyi şəkildə hərəkət edir. Aydındır. Çox sağ olun Zeynal Hanım. Təşəkkür edirəm, minnətdaram qoşulduğunuza görə, fikirlərinizə görə. Tamaşaçılara isə qeyd etmək istəyirəm ki, bir daha qeyd etmək istəyirəm ki, avqustun 16 saat 03:20 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub və bununla bağlı ümumiyyətlə sərhəddə nələr baş verir, Ermənistan tərəfi niyə bu addıma atır kimi mövzu ilə biz siyasi şərhçi Zeynal Əmrəliyevlə söhbət etdik. Davam edirik. Salam Bakunu izləyirsiniz. Paşinyan verilən məlumata görə şagirdlərə delimitasiyadan danışıb. Nə danışıb indi biləcəksiniz. Ermənistanın baş naziri Nikol Paşinyan orta məktəb şagirdləri ilə görüşüb və bu barədə yerli media məlumat yayıb. Bildirilib ki, hökumət başçısı məktəblilərə bu il Azərbaycanla Ermənistan arasında quraşdırılmış birinci sərhəd dirəyinin maketini göstərib. Sərhəd dövlət mühüm simvoludur. Bu il Ermənistanla Azərbaycan arasında sərhədin delimitasiyası Tavuş vilayətində aparılıb deyə baş nazir sərhədin delimitasiyasından bağlı məlumat verib. Xatırladaq ki, 2024-cü ilin aprelin 23-də Azərbaycanla Ermənistan arasında sərhəddə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirilməsi prosesi çərçivəsində ilk sərhəd dirəyi quraşdırılıb deyə məlumatda bildirilir. Hörmətli tamaşaçılar, keçmiş müdafiə naziri Girov müqabilində azadlığa buraxılıb söhbət kimdən gedir diqqətinizə çatdıraq belə bir məlumatı. Ermənistanın keçmiş müdafiə naziri David Tonoyan 37,5 min Amerika dolları müqabilində Girov müqabilində azadlığa buraxılıb və bu barədə təqsirləndirilən şəxsin vəkili Albert Beglayan bildirib. Qeyd edək ki, Tonoyan yararsız sursatların tədarükü zamanı vəzifə səlahiyyətlərindən sui-istifadə ilə İrəvan Kontron cəza çəkmə müəssisəsində saxlanılıb. O 2021-ci ilin sentyabrından həbsdə olub. Onu da deyək ki, bu iş üzrə həmçinin Ermənistan Silahlı Qüvvələrinin baş qərargahının keçmiş rəisi Artak Devtyan, Müdafiə Nazirliyinin Aviasiya İdarəsinin keçmiş rəisi Avetik Muradyan da digər vəzifəli şəxslər də ittiham olunurlar. İstintaq onlara yararsız təyyarə hərəkətlərinin alınmasında və 4,6 milyon Amerika dolları həcmində vəsaitin mənimsənilməsində iştirakında ittiham edirlər. Davam edirik. Rusiya Ermənistana xəbərdarlıq edib. Xəbərdarlıq nə ilə bağlıdır? Rusiya Xarici İşlər Nazirliyi Ermənistanda çap olunan tarix dərsliyinin Şərqi Ermənistanın zorla Rusiyaya birləşdirilməsi fəslinin təxribat xarakterli olduğunu bildirib. Bu barədə diplomatik qurum məsələ ilə bağlı
şərhində deyilir. Söhbət ümumi tariximizi yenidən yazmaq üçün növbəti həyasız cəhddən gedir. 1826-1828-ci illər Rusiya müharibəsinin nəticələri təhrifə məruz qalıb və Türkmənçay sülhü Şərqi Ermənistanın ilhaqı kimi qeyd edilib, deyə nazirlik vurğulayıb. Moskva Ermənistan hakimiyyətinin ümumi keçmişi təhrif etmək cəhdlərinə göz yummayacağı və 18-ci illərin sonları 19-cu əsrin əvvəlləri Cənubi Qafqazda baş vermiş hadisələrin təhrif edən 8-ci sinif tarix dərsliyinin məktəblərə verilməsinə icazə verməyəcəyini gözləyir, deyə məlumatda qeyd olunur. Əziz tamaşaçılar, dünya gündəmində nələr baş verir? Yenə də diqqətləri yönəldək Ukrayna-Rusiya cəbhəsinə, birazdan təbii ki İran-İsrail cəbhəsindən də söhbət açacağıq və orada da baş verənləri sizin diqqətinizə çatdıracaq. Amma son vaxtlar bütün diqqətlər Ukrayna-Rusiya cəbhəsindədir. Daha dəqiq desək, Ukraynanın Rusiya ərazisinə girməsi ilə bağlı xəbərlər yayılır. Ukrayna hərbçilərinin Rusiya ərazisinə daxil olması ilə artıq Rusiya-Ukrayna qarşı durmasının yeni fazasına keçid etdiyi də söylənə bilər. Artıq qarşı durmanın yeni mərhələsində Ukrayna-Rusiya ərazisində, o cümlədən Kursk vilayətində hücum zamanı Britaniya silahlarından sərbəst istifadə edə bilər deyə Britaniyanın Müdafiə Nazirliyi krallığın mövcud mövqeyini ifadə edib. Bu barədə Times nəşrində bildirilib. Lakin burada istisna hal ondan ibarətdir ki, Ukrayna Birləşmiş Krallığa aid Storm Shadow raketlərindən Rusiyadakı hədəfləri vurmaq üçün istifadə edə bilməz. Bu qanadlı raketlərin üstünlüyü nədən ibarətdir və qarşı durmanın gedişində Britaniyanın ehtiyat etdiyi məqamlar hansılardır? Gəlin baxaq. Storm Shadow qanadlı raketlər 1300 kilograma qədər bir ağırlıqda, 560 kilometrə qədər bir məsafədə dərinlikdə, saatda 1000 kilometr sürətlə hərəkət edərək, qarşı tərəfin hava hücumlarının, müdafiə sistemlərinə, zenit raket komplekslərinin yaxalanmama üstünlüyü olduğu üçün Böyük Britaniya düşünür ki, Ukrayna bu silahlarla Rusiyanın dərinliyindəki strateji obyektlərə zərbə yendirdikdə Rusiya taktiki nüvə silahının istifadəsinə dair qərarlılığını göstərə bilər. Bəli, bildirilir ki, hava-yer tipli Storm Shadow raketi Ukraynanın arsenalındakı ən güclü silahlardan biridir. Elə buna görə də raketin xüsusiyyətlərinin və sxeminin Rusiyalı mütəxəssislər tərəfindən öyrənildiyi də iddia edilir. Bu barədə The Telegraph nəşri məlumat verib. Ukrayna, Böyük Britaniya və Fransanın birgə istehsalı olan belə uzaq mənzilli silahlardan istifadə edərək Rusiyanın paytaxtı başda olmaqla digər yaşayış məntəqələrini də hədəfə çevirə bilər. Siyasi şərhçilər Qərbin belə güclü silahlardan Kiyevə istifadə etmək üçün icazə verməməsinin digər səbəbini də taktiki gedişlə əlaqələndirirlər. İzləyirik. Heç əvvəllər F-16-ların Ukraynaya verilməsi məsələsi artıq neçə ildir müzakirə olunur. Yalnız bu yaxınlarda bununla bağlı qərar verilib və həmin təyyarələrin Ukraynaya gəlsinə icazə verilib. Və yaxud da ki, bir vaxtlar var idi, hətta Qərbin ən müasir tanklarının belə Ukrayna müharibəsində istifadəsində Ukraynaya icazə vermirdilər. Amma bugün Qərbin tankları, Almaniyanın tankları, hətta Kursk torpağında Rusiya ilə vuruşurlar. Belə görsəniz ki, Britaniyanın Shadow raketlərindən istifadəyə icazə verməməsi də hələlik Ukraynanın qərb silahlarından və texnikasından mərhələ-mərhələ istifadə etməsi taktikası çərçivəsində nəzərdən keçirilir. Bəli, analitiklər bildirirlər ki, Ukraynaya istifadə etmək üçün verilən istənilən növ hücum xarakterli silahlar Rusiya-Ukrayna müharibəsini daha da alovlandıra bilər, deyə məlumatda bildirilir. Maraqlıdır ki, Rusiya-Ukrayna cəbhəsində baş verənlərin fonunda Belarus da məsələdən kənar qalmır. Hətta Belarusun Ukrayna ilə, belə deyək, münasibətlərə aydınlıq gətirmək fikri var. Belarus prezidenti Aleksandr Lukaşenko bildirib ki, Ukrayna qüvvələri Belarusun hava məkanını pozub və hava hücumundan müdafiə qüvvələri ölkənin hüdudları daxilində bir neçə hədəfi məhv edib. Əlavə edib ki, biz Ukraynaya hər hansı təxribatın cavabsız qalmayacağı barədə xəbərdarlıq etmişik. Belarus Xarici İşlər Nazirliyi də məlumat yayıb ki, Minsk-Kiyevlə diplomatik əlaqələri kəsə bilər. Daha sonra isə Belarusun BMT-dəki nümayəndəsi dünya ictimaiyyətinin diqqətinə xatırlatma edib ki, bu cür təxribatlar təkrarlanacağı təqdirdə Belarus öz ərazisini qorumaq üçün cavab addımlarını atmaq hüququna malikdir. Bu kimi bəyanatlar gərginliyin artdığını göstərir. Bu bir tərəfdən də
Avropa İttifaqı və Amerika Birləşmiş Ştatlarının Belarusa qarşı sanksiyaları genişləndirməsi də gərginliyi artıran səbəblərdən biri hesab olunur. Sual yaranır ki, bu söz savaşı növbəti cəbhənin açılmasına səbəb ola bilərmi? Maraqlıdır. Növbəti dəqiqələrdə biləcəyik. Gəlin baxaq. Ukrayna və Belarus çox uzun bir sərhədi var və oradan Belarus ordusunun hücum etməsi və raketlər və s. istifadə eləməsi Ukrayna ordusunun bir hissəsi müdafiə məqsədilə şimala yığılması səbəb ola bilər. Bu öz növbəsində əlbəttə ki, deyək ki, Ukrayna ordusunun Rusiyaya qarşı müqaviməti zəifləməsinə, sayının azalmasına Rusiya ilə döyüş bölgələrində eyni zamanda Kurska əlavə ordu göndərməməsi səbəb ola bilər. Əlbəttə ki, Belarus prezidenti Lukashenko son məqama qədər çalışacaq ki, birbaşa müharibənin iştirakı olmasın və piyada şəkildə birbaşa cəbhə xəttindən müharibədə iştirak eləməsin. Digər maraqlı bir məqam ordunun hazırlığıdır. Belarus Silahlı Qüvvələrinin raket və artilleriya bölmələri döyüş hazırlığı məsələlərini təcrübədən keçirmək üçün Rusiyadakı poligona göndərilib. Həmçinin Belarus Müdafiə Nazirliyinin mətbuat xidməti məlumat yayıb ki, qoşunların sərhəd qruplaşmalarının gücləndirilməsi çərçivəsində Silahlı Qüvvələrin mexanikləşdirilmiş briqadalarından birinin tankları Ukrayna ilə sərhəddə yerləşdirilir. İzləyək. Rusiya göndərdiyi hərbçilərlə bağlı orada əsasən Zenit raket briqadasının eyni zamanda radiotexnika qoşunlarının hərbçilərinin göndərildiyini biz müşahidə edirik. Bunun deməyə əsas verir ki, ola bilsin ki, hər hansısa bir formada Belarusiya Rusiya hərbçi göndərə bilər, ancaq onların aktiv döyüş fazasında nə qədər iştirakı olacaq, o da biraz qaranlıq məsələdir. Çünki məhz Belarusiyanın daxilində və eyni zamanda ətraf qonşu ölkələrinə baxdığımız zaman bu prosesin o qədər də real olmadığını biz açıq-aydın şəkildə görürük. Belarusun Ukrayna ilə birbaşa toqquşma riski real görünmür. Bəli, əslində Belarusun Ukrayna ilə birbaşa toqquşma riski o qədər də real görünmür, çünki ölkənin digər qonşusu olan Polşa və NATO ölkələri prosesə cəlb oluna bilərlər. Belarus prezidenti Aleksandr Lukashenko bir müddət əvvəl Ukrayna ilə həmsərhəd cənub rayonlardan birinə səfər etmişdi və vəziyyətin əhəmiyyətli dərəcədə gərginləşməsindən sonra qonşu ölkələrlə gərginliyin aradan qaldırıldığını da bəyan etmişdi. Hörmətli tamaşaçılar, davam edirik. Salam Bakunu izləyirsiniz. Yenə də elə Rusiya cəbhəsindən söz düşmüşkən, Rusiya ordusu növbəti bir kəndi geri alıb. Hansı kənddən söhbət gedir? Rusiya silahlı qüvvələri Kursk vilayətinin Krupets yaşayış məntəqəsi üzərində nəzarəti bərpa ediblər. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat verib. Əlavə edilib ki, Rusiyanın şimal qoşun qruplaşmasının bölmələri aviasiya və artilleriya dəstəyi ilə Kremyanovka istiqamətində gedən döyüşlərdə Ukrayna silahlı qüvvələrinin hücumlarının qarşısını alıb. Qarşıdurma zamanı 90 Ukraynalı hərbçi, Amerika istehsalı olan 5 Bradley piyada döyüş maşını, 6 zirehli döyüş maşını məhv edilib və eyni zamanda qeyd edilir ki, Ukrayna avqustun 6-sından etibarən Rusiyanın Kursk vilayətinə hücumlar təşkil etmişdi. Davam edirik, hörmətli izləyənlər. Trampdan da gözlənilməz qərar var, açıqlama var. Bundan olsa biraz əvvəl qeyd etmişdim, indi təfərrüatına diqqət yetirək. Belə ki, Amerika Birləşmiş Ştatlarında prezidentliyə namizəd olan Donald Trump ümid edir ki, 2024-cü ilin noyabrında keçiriləcək seçkilərdə qalib gəlsə, İranla dostluq münasibətləri qura biləcək. Bu barədə New Jersey ştatının Bilminster şəhərində keçirdiyi mətbuat konferansında Trump bildirib. Mən İrana qarşı pis rəftar etmək istəmirəm. Ümid edirəm ki, İranla dostluq münasibətlərində qalacağıq. Ola bilsin ki, nəticə verəcək, bəlkə də alınmayacaq deyə Trump qeyd edib. Trump həmçinin bildirib ki, yaxşı münasibətlər qurmaq üçün İran nüvə silahına malik olmamalıdır. Qeyd edək ki, Amerika Birləşmiş Ştatları Federal Tədqiqatlar Bürosu İranın Trumpın seçki qərargahına təşkil etdiyi iddia olunan kiber hücumla bağlı araşdırma aparıldığını da təsdiqləyib. İranın BMT-dəki daimi nümayəndəliyi rəsmi Tehranın kiber hücumlar həyata keçirmək niyyətində və ya planında olmadığını da bəyan edib və həmçinin qeyd edib ki, İran hakimiyyəti Amerika Birləşmiş Ştatlarında keçirilən prezident seçkilərinə müdaxilə etmir deyə məlumatda bildirilib, hörmətli tamaşaçılar. Sırada ekspres xəbərimiz var. Əziz izləyənlər, ekspres xəbərləri izləyək. Dərhal ardından qəzetlərdən başlıqlara baxacağıq. Gəlin izləyək.
Türkiye ve İraq arasında təhlükəsizlik sazişi imzalanıb. Bu barədə Türkiye Xarici İşlər Naziri Hakan Fidan Ankara'da İraq'ın Baş Nazirinin Muavini ve Xarici İşlər Naziri Fuad Hüseyin ile birgə mətbuat konferansında məlumat verib. Türkiye ile İraq arasında hərbi təhlükəsizlik sahəsində əməkdaşlıq ve terrorla mübarizə üzrə anlaşma memorandumu iki ölkənin müdafiə nazirləri tərəfindən imzalanıb. Bu saziş tarixi əhəmiyyət kəsb edir. İnanırıq ki, əməkdaşlığımızı növbəti səviyyəyə daşıyacağıq, deyə Hakan Fidan bildirib. Ən yüksək dövlət postuna can atan Amerika Birləşmiş Ştatlarının vitse-prezidenti Kamala Harris'in uğursuz miqrasiya siyasəti 20 milyon qeyri-qanuni miqrantın ölkəyə daxil olmasına şərait yaradıb. Bunu Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump deyib. O, miqrantlara vətəndaşlıq verməklə onların ictimai səhiyyə və sosial təminatdan pulsuz istifadə etməsinə nail olmaq istəyir, deyə o qeyd edib. Miqrasiya böhranı Birləşmiş Ştatlarda hazırki seçki kampaniyasının əsas məsələlərindən birinə çevrilib. Respublikaçılar faktiki olaraq onun kəskin artmasına görə demokratları günahlandırırlar. Trump dəfələrlə söz verib ki, seçkidə qalib gəlsə, Birləşmiş Ştatlar tarixində ən böyük qanunsuz miqrant deportasiyasını təşkil edəcək. Yaponiyada ampil qasırğasının yaxınlaşması ilə əlaqədar ən azı 853 aviareys təxirə salınıb. Tokyonun yaxınlığında yerləşən Tiba və Kanagawa prefekturalarının sahil yanı ərazilərindən keçən bir neçə xəttdə qatarların hərəkəti dayandırılıb və ya səfərlərin sayı azaldılıb. Sürət qatarları isə bəzi marşrutlarda işləməyəcək. Bundan əlavə paytaxt bölgəsində yolların bağlanması və Tokyo körfəzində bərə xidmətlərinin ləğvi barədə məlumat verilib. Milli Meteorologiya İdarəsi dağlıq ərazilərdə sürüşmə təhlükəsi barədə xəbərdarlıq edib. Bangladeşin müvəqqəti hökumətindəki Xarici İşlər Nazirliyi bir sıra ölkələrdən səfirlərini geri çağırıb. Məlumata görə qərar Rusiya, Almanya, Maldiv adaları, Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, Amerika Birləşmiş Ştatları və Yaponiyadakı səfirlərə aiddir. Qeyd olunur ki, yaxın vaxtlarda bu ölkələrə yeni diplomatik nümayəndələr göndəriləcək. Xatırladaq ki, avqustun 5-də Bangladeşin baş naziri Şeyx Hasinə istefa verib və ölkəni tərk edib. Ona və hökumətinə qarşı etirazlar iyulun əvvəlində yüksək işsizlik səviyyəsindən narazı olan tələbələrin etirazları ilə başlayıb. Hazırda ölkədə Nobel Sülh Mükafatı laureatı Məhəmməd Yunusun rəhbərliyi etdiyi müvəqqəti hökumət yaradılıb. Ekspres xəbərləri izlədiniz. Əziz tamaşaçılar, Salam Bakunu izləyirsiniz. Qəzetlərə keçid almaq istəyirəm. Qəzetlərdən başlıqları oxuyacağım, amma qəzetlərdən dərhal sonra ölkə gündəminə nəzər yetirəcək. Bu arada bir anonsu diqqətinizə çatdırmaq istəyirəm ki, ölkədə kəskin xəstəlik yayılıb. Qəzetlərdən dərhal sonra həmin xəbəri sizin diqqətinizə çatdıracağım. Diqqətiniz bizdə olsun. Xəstəlik nə ilə başlayır? İlkin simptomları hansılardır? Əlamətlər özünü necə göstərir və xüsusən də uşaqlarda daha çox müşahidə olunur. Bununla bağlı xəbəri birazdan diqqətinizə çatdıracağım, amma qəzetlərə baxaq. Görək qəzetlər bugün nələr yazır. 525-ci qəzet bugün yazır ki, kimliyi təsdiqlənən daha 6 şəhidin nəşi dəfn edildi. Hörmətli tamaşaçılar, Allahdan şəhidlərimizə rəhmət, yaxınlarına səbir diləyirik. Bakıya içməli suyun verilməsi bugün tam bərpa ediləcək, hörmətli tamaşaçılar. Bununla bağlı sosial şəbəkələrdə artıq hər kəs yazırdı ki, müəyyən istiqamətlərdə su yoxdur, səhər saatlarında da xüsusən suyun olmaması sakinlərdə hiddət doğururdu, çətinlik yaradırdı. Bakıya içməli suyun verilməsi bugün tam bərpa ediləcək, bu bir mənalıdır. Artıq bu məsələ də burada bitdi. Qida zəhərlənmələri niyə artır? Çox maraqlıdır ki, son vaxtlar qida zəhərlənmələri ilə bağlı da yayılan xəbərlərə aydınlıq gətirildi. Qida zəhərlənmələri niyə bu qədər artıb, niyə bu qədər çoxdur? Bununla bağlı 525-ci qəzetdə əldə edib oxuya bilərsiniz ki, ümumiyyətlə bu baş verənlər niyə baş verir? Səs qəzeti, baxaq görək Səs qəzeti nələr yazır. Müzəffər ölkənin qalib idmançıları başlıqlı bir yazı var bugün Səs qəzetində. Dövlət başçısının sərəncamı ilə Fransanın Paris şəhərində keçirilən 33-cü yay olimpiya oyunlarında uğur qazanmış idmançılarımız mükafatlandırılıb, əziz izləyənlər. Qərb soyuq müharibəyə qayıdıb, bunkerlər, casuslar, media senzurası başlıqlı yazı bugün Səs qəzetində əsas başlıqda qeyd olunub. Əziz tamaşaçılar, Səs qəzeti bunları yazmışdı. Gəlin baxaq görək, Şərq qəzeti bugün hansı xəbərlərə yer ayırıb, Şərq qəzetində nələr var. Diqqəti ayırmaq istəyirəm Şərq qəzetinə. Beləliklə, Paşinyan uşaqlara real vəziyyəti izah eləyib, anladıb. Başnazirin sərhəd rəklərinin maketini şagirdlərə göstərməsinin fərqli anlamı var. Biraz əvvəl bununla bağlı materialı xəbəri sizin diqqətinizə çatdırmışdıq, əziz tamaşaçılar. Nəzarət gücləndirilməlidir. Meymun çiçəyinin Azərbaycana yayılma ehtimalı, riski çoxdur. Son vaxtlar meymun çiçəyi xəstəliyi ilə bağlı yayılan söz-söhbətə aydınlıq gətirilib. Ümumiyyətlə, digər ölkələrdə bununla bağlı artıq ilkin əlamətlər var. Azərbaycana gələ bilərmi? Bəli, gələ bilər, deyə bildirirlər.
Belə bir xəbər də Şərq qəzetindən oxuya bilərsiniz. Ana və körpə xilas edildi. Belə ki, Axstafada hamilə qadını ilan sancıb və ana xilas edilib. Bununla bağlı da yazı var Şərq qəzetində. Axstafada 7 aylıq hamilə qadını ilan sancıb. Nəticədə ana və körpəsi xilas edilib deyə məlumatda bildirilir. Hörmətli tamaşaçılar, 6 milyondan çox bülleten də hazırlanacaq Milli Məclisə seçkilərlə əlaqədar. Seçki bülletenlərinin çapına başlanılıb deyə bugün Şərq qəzeti bunları yazdı. Sonda isə Müsavat qəzeti var qarşımda. Gəlin baxaq görək Müsavat nələr yazır. Belə ki, Bakıda yayılan xəstəliyin səbəbi. Yenə də demək olar ki, bütün qəzetlərin başlıqlarında, əsas başlıqlarda bu xəbər var. Xəstəliklə bağlı hər kəs narahatdır. Ümumdünya Səhiyyə Təşkilatı bununla bağlı xəbərdarlıq edib. Azərbaycanda yayılma ehtimalı da var. Ümumiyyətlə, Bakıda yayılan xəstəliyin səbəbi. Son vaxtlar bilirsiniz ki, az yaşlılarda qızdırma, halsızlıq, ürək bulanma ilə müşahidə olunan xəstəlik yayılıb. Bu, əsasən, az yaşlılarda müşahidə olunur. Bunun səbəbi nədir? Müsavat bugün buna yer ayırdı. Manatın 32 yaşı oldu başlıqlı bir yazıda bugün Müsavatdadır. Və Müsavat bugün yazır ki, kənd təsərrüfatında artım sürətlə azalıb. Kənd təsərrüfatında artım sürəti azalıb, iqlim dəyişikliyinin təbii ki, buna bir təsiri də var. Və sonuncu başlıq belədir, Azərbaycanda su ehtiyatları sürətlə azalır. Bəli, su ehtiyatları çox sürətli şəkildə azalır. Bu da artıq həyəcan siqnalı çalınmağının vaxtı olduğunu da bildirir. Belə ki, bölgələrdə su qıtlığı yaşanır, xüsusən də mərkəzi Aran rayonlarında. Demək olar ki, içməyə belə su tapmaq müşkilə çevrilib. Hörmətli tamaşaçılar, bir az əvvəl anonsunu vermişdim. Ölkədə kəskin xəstəlik yayılır və yayılma səbəbi nədir? İndi buna diqqət yetirmək istəyirəm. Diqqətiniz bizdə olsun. Belə ki, bir neçə həftədir ki, əhali arasında ara bir hərarətin yüksəlməsi, ümumi zəiflik, baş və əzələ ağrıları, yuxarı tənəffüs yollarının zədələnməsi əlamətləri olan öskürək, boğaz ağrısı, burun axması və ya tutulması kimi, bəzən isə ürək bulanma, qusma, qarın işləməsi kimi hallar da müşahidə olunur. Gəlin baxaq. Çıxırlar günün altına, dəyirlər, qrip olurlar. Xəstələnmişdim bir ara. Yəni və uzun müddət gedir xəstəlik. Çox gedir. Yəni bir ay falan belə oldu, xəstə oldum. Baş ağrı, ümumiyyətlə qrip kimi bir şey olmuş. Elə virus kimi bir şey yayılmışdı bir ara. Mən də xəstələnmişdim. 8-10 gün də elə çəkdi də. Kənardan, yəni eşitdiklərim olur dostlarımın və yaxud məsələn iş yoldaşlarımın və s. Onların ətrafından yolxanlar var, amma öz yaxın ətrafımda yoxdur. Hal-hazırda rastlaşmamışam, amma eşitmişəm ki, yayılıb. Yəni, hamı ehtiyatda olmalıdır, maska ilə gəzməlidir. Yəni, əlimizi yenə köhnə qaydada spirtləməliyik. Xəstək hava şəraiti ilə əlaqədar olaraq həmişəki kimi soyuq dəymə, qrip. Yəni, bu deməzdim virusdur. Bu, hər zamanki kimi təbiətin qanunda, hava dəyişikliyindən irəli gələn bir şeydir. Siz özünüz də xəstələnmişsiniz? Bəli, bəli, xəstəyəm, hal-hazırda da. Bəs görəsən, bu cür xəstəliklər hansı səbəbdən yayılıb və necə qorunmaq olar, onu da izləyək. Bunlara səbəb əsasən müxtəlif virus və bakterial infeksiyalardır. Qeyd edək ki, hər il isti aylarda kəskin respirator virus infeksiyalarından paragrip, adenovirus infeksiyaları mühitdə dövr etdiyindən hazırda da bu tip xəstəliklər qeydə alınır. Hətta isti aylarda bəzən yoluxma sayılarında artımlar da müşahidə olunur. Bu infeksiyalar əsasən yüngül və fəsadsız keçir. Özümüzü qorumaq üçün xəstəlik əlamətləri olan şəxslərlə yaxın təmasdan çəkinməli, gigiyena qaydalarına əməl etməliyik. Qeyd edilən əlamətləri özündə hiss edən insanlara vaxtında həkimə müraciət etmək tövsiyə olunur. Bəli, əziz tamaşaçılar, epidemiyadan, virusdan və xəstəlikdən söz düşmüşkən xatırlayırsınızsa, bir neçə il bundan əvvəl meymun çiçəyi epidemiyası ilə bağlı da bir xəbər yayıldı. Konqoda hal-hazırda meymun çiçəyi epidemiyası yayılmaqda davam edir. Bu il adı çəkilən ölkədə meymun çiçəyi xəstəliyinin sayı 15 mini keçib. 500-dən çox insan dünyasını dəyişib. Bu barədə Səhiyyə Naziri Samuel Roger Kamba məlumat verib. Nazir əlavə edib ki, virusa yoluxan xəstələr ölkənin bütün 26 əyalətində müəyyən olunub və qeyd edilir ki, Afrikada meymun çiçəyinin yayılması ilə bağlı səhiyyə sahəsində fövqəladə vəziyyət elan olunub. Bu arada bir neçə Afrika ölkəsində yayılan meymun çiçəyi virusunun daha yoluxucu variantına da rast gəlinir və ilk yoluxma halı da İsveçdə qeydə alınıb və bildirilib ki, bu Afrika qitəsindən kənarda diaqnoz qoyulan ilk hadisədir. Xəstə virusa Afrikanın böyük epidemiya olduğu bölgələrdən birində yoluxub.
Həmən şəxs Stokholm xəstəxanasına kömək üçün müraciət edib və həkimlər onun meymunçiçəyi virusunun daha yoluxucu variantına yoluxduğunu da artıq təsdiqləyiblər və artıq xəstəlik öz belə deyək, təsdiqini tapıb. Hansı sahələrdə inhisarçılıq mövcuddur? Əziz tamaşaçılar, biraz əvvəl belə bir xəbərin anonsunu sizə təqdim etmişdim. Antinhisar və istehlak bazarına nəzarət dövlət xidməti, geniş zolaqlı internet xidmətləri bazarında rəqabət məcəlləsinin tələblərinin pozulması əlamətləri üzrə araşdırmalara başladığını bəyan edib. Bildirilib ki, rəqabəti məhdudlaşdırmaq məqsədi ilə təsarifat subyektlərinin təkbaşına və ya birgə hökmran mövqedən sui-istifadə bu məcələ ilə qadağ olunur. Araşdırmaların nəticələrinə uyğun olaraq qanuna uyğun tədbirlər görüləcək. Maraqlıdır ki, bəs istehlak bazarında başqa hansı mal və xidmətlər üzrə belə araşdırmalara ehtiyac var? Gəlin baxaq. Mümkündür ki, adam birinin öz adına şirkət açsın, biri qaynanasının adına şirkət açsın, amma faktı ki, nəzarət, mahiyyət bu şirkətlər bir əldən idarə olunur. Yəni, bu iqtisadi mahiyyətinə görə məhsul istehsalında, məhsul itqalında, xidmət istehsalı və itqalında hökmran mövqeyə malik olan şəxslər təyin edilməlidir. Bundan sonra biz hansısa istiqamətlər haqqında deyə bilərik ki, burada risklər var, rəqabət orqanının nəzarətini artırmalıdır. Amma ümumi şəkildə, təbii ki, telekommunikasiya sahəsidir, mobil rabitə sahəsidir. Bilirik ki, mobil rabitə sahəsində 3 dənə subyekt fəaliyyət göstərir. Sement istehsalı sahəsində, tikinti biznesində, yəni bu cür hallar həm məhsul itqalında çoxlu sayda, baxmayaraq ki, mağazalar, şəbəkələr genişdir, amma məhsul gətirən şəxslər, toptan satış tacirləri məhduddur. İqtisadçı deyir ki, rəqabət məcəlləsi inhisarçılığın qarşısını almır. Sənəd rəqabət orqanının hökmran mövqedə olan şirkətlərə nəzarətinin istiqamətlərini müəyyən edir. Hörmətli tamaşaçılar, sonda isə həmişə olduğu kimi hava haqqında məlumatı da diqqətinizə çatdırmaq istəyirəm. Bilirsiniz ki, son 2 gündə paytaxt Bakıda yağışlı hava şəraiti müşahidə olunur. Milli Hidrometeorologiya Xidmətinin proqnozlar bürosunun direktoru Gülşad Məmmədova bildirib ki, Bakıda yağışlı hava şəraitinin gün ərzində davam edəcəyi gözlənilir. Onun sözlərinə görə, xidmət tərəfindən öncədən verilən məlumatlara əsasən, səhər saatlarından başlayaraq Bakıda və Abşeron yarımadasında yağış yağır və yağışlı hava şəraitinin gün ərzində də fasilələrlə davam edəcəyi gözlənilir. O da bildirib ki, yarımadanın bəzi yerlərində isə yağışın intensivləşəcəyi də ehtimal olunur. Hörmətli tamaşaçılar, hava haqqında məlumatı da diqqətinizə çatdırmış olduq və işimizi də burada yekunlaşdırdıq. Bugünlük, eyni zamanda bu həftəlik bu qədər deyirik. Salam Bakunu, həftənin bazar ertəsi birinci gün yenidən izləyəcəksiniz. Təbii ki, həmkarım İslam Qədirlinin təqdimatında. Mən isə sizinlə sağollaşıram, özünüzə yaxşı baxın, salamat qalın.